Dünəndən etibarən sosial şəbəkələrdə Gəncən Zirəvarsı Elmar Vəliyevin təbaşürüyü ilə şəhərin mərkəzi məscidində azanın verilməsi ilə bağlı qadağaların tətbiq edildiyinə dair məlumatlar yayılıb bildirilir ki, dünən şam namazı vaxtı məscidin icma üzvü, Hacı Əli Səfətov və Gəncə şəhər başpolisi idarəsinin müavini İlqar Balaşçi məscidə daxil olaraq qazanın səsinin kəsmək istəyib. Rəis müavini bildirib ki, azanın verilməməsinə səbəb şəhərin icra başçısı İlmar Vəliyevin göstərişidir. Sözü gedən məsələ ilə əlaqədar Gəncə şəhər icra hakimətinin rəsmisi Kənan Məmmədov islahın səsinə bildirib ki, yayılan məlumatlar həqiqətə əks etdirmir. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin Gəncə bölgəsi üzrə şöbə müdiri Asif Əliyevsə AP-ya bildirib ki, buna səbəb azanın səsləndirildiyi qurğunun xarab olmasıdır. Cəbəm də qeyd edib ki, dini icma tərəfindən həmin qurğu təmirə göndərilib və artıq bərpa olunub. Səs gücləndirici qurğu sıradan çıxdığı üçün bu gün səhər və günorta namazlarında azan səsləndirilməyib. Heç bir problem yoxdur. Bu gün axşamdan məsciddə azan veriləcək. Sadəcə bəzi dindarlar bundan xəbərsiz olduqlarına görə narahatlıq keçirmişdilər. Biz də onları məlumatlandırdıq.